sebere geçmezden evvel kanala abone olun ve bildiriş zingrafını aktif edin. Videonu maksimum derecede beğenin ki daha çox insan tərəfindən görülsün. Gəlin qaynanasının çənəsi, ərinin qolunu sındırdı ağlasığmaz hadisə Gəncə şəhərində ailə münaqişəsi zamanı ailənin gəlini həyat yoldaşı və qaynanasına xəsarət yetirib. Rent az xəbər verir ki, 1968-ci il təvəllüdlü Məmmədova Gülxar Xankişi qızı və onun oğlu 1988-ci il təvəllüdlü Vəhruz Məmmədov müxtəlif bədən xəsarətləri ilə Gəncə şəhərində yerləşən xəstəxanalardan birinə yerləşdirilib. İlkin məlumata görə 53 yaşlı qadının çənəsi sınıb, 33 yaşlı oğlunun isə qolu qırılıb. Bu şəxslərə ailənin gəlini xəsarət yetirib. Faktla bağlı artıq araşdırma başlanılıb.